izleyicileri, eləcə də dünyada və Azərbaycanda yaşayan Məqsəd bu idi ki, şərlənmə və kəsb edilən övladının azadlığa çıxması üçün dövlətə müraciət etsin. Qəbul elədilər və bildirdilər ki, o mali məhkəmə müraciət edəndə görə Fuad Ələsgərovunu qəbul edə bilməz. Yəni, şərtlər belədir demələrinə görə. Və indi özündən soruşacaq, kimə baş verir? Oktay bəyin oğlunu, oğlu Altayı Dəvələdə necə olubdur ki, bir qrup dələbuzun qurbanına çevrilir. Nəzərinizə çatdırım ki, hazırda bank sistemlərindəki maşın aksiyalar, dələbuzluqlar, bir çox vətəndaşların narazılığının səbəbi həmçinin bu banklar əl altından özlərinə uyğun adamlar tapırlar, bir növ maklerlər ki, onlara vətəndaşlar cəlb eləsinlər, bu vətəndaşlar onlardan kredit götürsünlər, kreditin əvəzində nəsə qoysunlar, krediti götürə bilməyəndə isə həmin vəsait bank tərəfindən, həmin saxtı deyək ki, daşınmaz əmlak və ya hər nə isə o bank tərəfindən satışa çıxarılır və əldə olunan gəlir ki, güya bankın zərərinə, vurulan zərərin ödənişinə gedir. Özünüzü təqdim edin zəhmət olmasan. Mən Qəbələr rayonunun Maxlıqvan kəndindən İsayev Oxtay İsayoğlu. Oğlum Altay barədə məlumat vermək istəyirəm ki, oğlumu aldadaraq türməyə basıblar, 8 il, 3 ay iş veriblər. Bu nə vaxt baş verib? Bu, 2019-cu ildə baş verən işdir. Evladım günahsız yerə, hal-hazırda içərdədir. Evladıma elə bir ki, mağazında, bir telefon mağazasında proqramist işləyirdi. Mağazinin müdürü evladıma deyib ki, sən müştəri gətir, mən bankdan pul çəkə bilirəm, mənim atam xəstədir, xaricə aparacağım. Evladım da sözü işə keçən 11 nəfəri gətirir, verib mağazinin müdürətinə. Müdür elə bil ki, bunların adına saxta sənətlə pul çəkir. Evladımın ya bankda pul almaqda əli olub, ya bir qolu olub, ya bir şey. Heç bir şey olmadan evladımı günahsız basdılar içəri. Hal-hazırda içəridədir. 8 il, 3 ay işlə. Nədə təsirləndirirlər oğlunu? Evladıma deyirlər, sən müştəri gətirmişsən, qrupovoy şəkildə bunu basırlar. Müştəri gətirib mağazinin müdiriyyətinə verib. Halbuki... Hansı məqsədlə gətirdiyi odur ki, elə bir ki, mağazinin müdiri buna deyib ki, sən gətir, mənim atam xəstədir, köməklik mənasında gətirib verib. Evladım günahsız yerə... Həmin vətəndaşlar niyə razı olur? Bax, banka elə-belə gedib, bankdan bu adam gəldi, pul verir olmur ki, onu şəxslərlə tanış edirlər, imza atmalıdır oraya. Həmin vətəndaşlar elə bir ki, evladımın tanışları olduğu üçün gətirib ora təhvil verib. Buna elə bir ki... Təhvil verib deyəndə, yəni tanış edib. Tanış edib də, elə bir ki, həmin mağazinin müdürünə təhvil verib. Mağazin müdürü də kredit şöbə müdürü qızla əlaqəsi olduğu üçün əlbir olub. Evladımın orada heç bir günahı yox. Onların adına kredit şöbə müdürü ilə həmin evladımın mağazin müdürü ikisi oradan pul çəkiblər saxta sənətlə. Necə saxta sənədlə? Saxta elə bir ki, saxta arayışlarla ki, bu kredit üzvləri güya haradasa işləyirlər. Əslində işləmiyiblər. Sənədləri kim vermişdir? Sənədləri verən indi mağaza müdürüydü. Bəli, mağaza müdürü saxta sənəd verib. Saxta sənəd üzərində də elə bir ki, bunlar bankdan kredit çəkiblər. Pul ödənməyən halda da bir ay müddətində elə bir ki, bank müştərilərə müraciət edib, müştərilər deyib ki, bəs bizi bir filan kəslər gətirib. Evladımın adını hallandırırlar ki, evladım gətirib. 11 nəfəri mənim evladım gətirib verib. Ona görə də saxta sənətlə pul çəkdiyinə görə bu işə də korrupsiya baxdı. Baş prokurorluğun korrupsiya şöbəsindən Ceyhun Ruzayev. Bəli, korrupsiya idarəsindən. Ceyhun Ruzayev baxdı. Gəldi bir il istintak gedəndən sonra bir neçə dəfə Ceyhun Ruzayevin yanında oldum. Dedi ki, sənin evladının günahı yoxdur, narahat olma, asaqqal, ged işinlə məşğul ol. Mən də hər çağıranda evladımla bir yerdə gedirdim prokuraturaya. Elə bir ki, dedi ki, heç bir günahı yoxdur evladının, ged arxayın işi və narahat olma, evladın sadəcə günahsız yerə ilişib bunlara, yəni sənin uşağının heç bir günahı yoxdur. İndi hal-hazırda türmədədir, xahiş edirəm, mənə köməkli edəsiniz.
Mənim evladım azadlığına qovuşdu. Talasimiya xəstəsidir. Əskərliyi olmuyor. Prezidentimiz ona görə onu əskər aparmağa da razılıq verməyiblər. Onun sənətini veriblər ki, bu adam əskərliyə yararsızdır. Evladım tam günahsızdır bu işdə. Hal-hazır əskəri xidməti yoxsa olmuyor? Olmuyor. Xəstəlik kağızları, hər bir şey var. Yəni hazırda talasemiyadan təşkil. Bəli, talasemiyadan əziyyət çəkir. Müdürü var daha. Mazim müdürünü də veriblər. Təşkiliblərmi onda? Bəli, ona da 8 il yarım iş veriblər. Mənim evladım kimi bir günahsız uşaq da içəridədir. 5 il 6 ayda az yaşlı uşaq olduğu üçün içəridədir o da. Oğlunuz evlidir? Oğlum xeyr. Neçə yaş var? Neçəncə? 27 yaşı, 95 təvəllüddür. 28-ci yaşdadır. Bu işdə banki işçiləri həbs olundu mu? Xeyr, heç kim həbs olunmadı banki işçilərindən. Kredit şöbə müdürü qız da, halbuki həmən maddələrin əslini daşıyırdı. Əslini daşıyırdı. Adı nə idi həmin xanımın? Aygün xanımdır. Familiyası nədir? Familiyasını bilmirəm, yadından çıxır. Bankin adını deyərdim. Bank Molblank MMC Qəbələ rayonunda yerləşir. Kirgiziyan bankidir. Yoxdur. Yoxdur. Kirgiziyan bankidir. Bəli. Nə yəni, qədər pul çəkilmişdir bankda? Ümumilikdə 66 nəfərin adına pul çəkilib. 66 nəfərin adına. 96 min pul olub. Onlar da kredit üzrlərinin heç birini məhkəməyə vermədilər, incitmədilər. Ancaq bu qızla bir yerdə 4 nəfəri məhkəməyə verdilər. Qız da ağır cinayətdən, şəkə ağır cinayətlərindən dedi ki, mən pulumu verdim, qutardım. Nə qədər vermişəm? 20 min dedi pul vermişəm şəkə ağır cinayətlərinə. Hakimə verir. Yəqin ki, hakimə verir. Ondan birbaşa pul alırsa. Yəni, kimdən alıbsa, yəqin ki, yəni özün dediyinə görə ki, mən ağır cinayətlərdən pulumu verdim, qutardım. Pulunuz varsa verin, qutarım. Mənim də pulum olmadığı üçün evladım içəridə yatır. Bu boyda haqsızlıq olmaz. Bəs zərər çəkənlərə dəyən zərər ödənildi? Xeyr. Bankin kreditindən elə bil ki, 55 min qaldı, qalan ödəniş oldu. Kim elə kredit üzvləri tərəfindən? Həmişə. Kredit üzvləri tərəfindən, halbuki kredit alanlar tərəfindən ödəniş oldu. Hal-hazırda 55 min pul qalır. Ola bilər. Əslində həmin şəxslərin əlinə pul gəlmir, tamam? Yox, yox. Mağaza müdürünə gəlir. Bəli. Burada mağaza müdürü ilə kredit şöbə müdürü qız alıblar pulu. Bu həmin neçə iki nəfərə dediniz zərər dəyir? Zərər 66 nəfər pul alıb. Ondan elə bil ki, günahsız yerə bu iki nəfər mənim evladımla Anar deyilən bir oğlandır, o da içəridədir. Tam günahsızdır. Burada saxta sənət hazırlayan Zaurdur. Həmin oğlandır, içəridədir 8 il yarım. Bir də qızdır, qızı da şərti işlə buraxılsa çölə. Hal-hazırda bunlar da içəridə yatırlar. Xahiş edirəm, köməkliyi edəsiniz. Kimə müraciət edirsiniz? Mənim müraciətim birinci İlham Əliyev cənablarınadır. Yəni, bu işdən prezidentimizin xəbəri olsa, bizə köməkliyi edər. Çünki haqsız yerə, haqsız yerə mənim evladım içəridədir, hal-hazırda. Çünki mənim evladıma verilən ad tam səhifən verilib. Çünki mənim evladım natamam orta təhsilli olduğu üçün, ali savad olmadığı üçün, evladım xəstə olduğu üçün əskər aparmayıblar. Onu da götürüb kredit şöbə üzr istəyirəm baş prokurorluğun korrupsiya şöbəsindən onu götürüb yazıblar bank işçisi kimi. Mənim evladım nə tər olur ki natamam orta təhsildən bank işçisi olarmı? Xeyr. Bunu götürüb mənə o boyda maddə qoyublar 32.5 ilə 308, 311, 179 maddələrini qoyublar. Neçə maddədir üstündə? 4 maddədir. Amma maddələrin əsli qızda idi, Aygün xanımda, kredit şöbə müdüründə. Onu şərti işlə ağır cinayətlərdən buraxdılar. 4 il şərti iş verdilər, çöldədir. Sizin övladınıza şərti verilə bilməzdi, xəstəydi. Onun da özünə görə səbəbləri var idi ki, şərti azaldıqda. Bəli, verilə bilərdi, yəni aldanılıb, yəni aldanılıb, aldanılmayıb. Mənim evladıma şərti işlə verə bilərlərdi. Ambusmana müraciət eləmişdi. Ambusmana da, Səbinə Əliyevəyə müraciət eləmişəm. Səbinə Əliyeva. Cavab nə oldu? Cavab oldu ki, Ali Məhkəməyə müraciət edin. Ali Məhkəməyə verdim, heç bir köməkliyi olmadı, qüvvəsində qaldı iş. Ali apellyasiyaya vermişəm, yenə həmçinin qüvvəsində qaldı. İndi, hiç azaltmadılar? Heç bir iş bir ayda olsun çıxmadılar, qüvvəsində saxladılar ki, yox, bu qərar verilir.
Ona görə ki, bu maddələri ora qoyduran bank işçisi, bank müdiriyyəti tərəfindən olub. Özləri əvvəldən də bankın dağıntısı olub. Onlara sərf eləyir də belə kredit? Bəli, bəli. Bankı əvvəldən də dağıdıblar. Bir neçə dəfə belə hallar olub, pul yiyiblər. Ona görə burada kimsə qurban getməli idi. O da gəlib mənim evladıma düşür. Mənim evladım günahsız yerə içəri basıblar. Başlayıram. Sizin evladınızdan həmin mağaza müdürünə xahiş etmişdir. Mağaza müdürü mənim evladımdan xahiş etmişdi ki, sən müştəri gətir, mənim atam xəstədir, xarici aparacağım, mən həmən adamların adına bank müştərisi gətir. Həmin müştərilər bilirdi nə məqsədlə gəlir? Yox, elə bir ki... Sizin oğlunuz onlara demirdi, sizi niyə çağırmışam bura? Deyib ki, məsəl üçün, mənim dostum mağaza müdürüdür, mənim dostum atası xəstədir, xarici aparmalıdır, pula ehtiyac var. Elə bir ki, pulu alıb mənə verirsiniz, alın bu kişiyə verin. Qaliriyadan Etibardan istifadə eləyiblər, bu həmən 11 nəfər də pul götürüb, veriblər mağazin müdürünə. Həmin bir nəfər pul götürəndə imza atıblar mı? Hamısı imza atıblar, bəli, hamısı sənətlə götürüblər. Bir ay müddətində də kredit ödənilməyən halda, bunların qapısına mağazin... Heç ödənilməyib kredit? Ödəməyiblər, yox. Həmin şəxs ödəməlidir, mağaza müdürü? Yox. Mağazin müdürü ödəməli idi. Mağazin müdürü ödəməyən halda da müştərilərin qapısına gediblər. Müştərilər də deyib ki, bizi filan kəs gətirib. Mənim evladımın adını veriblər. Fakt elədir. 11 nəfəri evladım aparıb. Amma bank tanımır. Qalanları da ana deyilən oğlan öz aparıb. Yarısında özləri tapıb. Həmən bank kredit şöbə müdürünün öz tanışları, bir də həmən bizim evladın mağazin müdürü dostları elə. Ümumilikdə 66 nəfərin adına pul çəkiblər. Qızla bu mağazinin müdürü. Saxta, həmin Aygünlə. Bəli, Aygünlə. İkisi bölüblər pulu. İkisi bölüblər pulu. Müdiriyyət tərəfdən bilmirəm daha, indi müdürü də hər halda orada əli var ki. Çünki kredit şöbə müdürü qız Aygün xanım məhkəmələrdə mən iştirak edəndə dedi ki, mən saxta sənət olmağa, məhkəmə sual verdi ki, bu saxta olmağa bilirdim mi sən? Deyir, mən saxta olmağa bildim ki, saxta sənətlərdir. Müdiriyyətə apardım, müdiriyyət dedi ki, sən işində ol, işləyə bilirsən işlə, işləyəmirsən çıx. Saxta olmağa bilir. Bunu qız Aygün xanım dedi. Bu məhkəmələrə sual verəndə bunlara cavablandırdı. Yəni, əvvəlindən qurulma işi idi, bank müdiriyyəti tərəfindən bilirlərdi ki, bu belə olmalıdır. Çünki özlərinin əli var idi, yemişlər pulu. Burada günahsız yerə evladım içərdə yatır, al-hazırda. Xəstədir, tək uşaqdır, atası, anası narahatdır, xəstədir. Sizin oğlunuzdur da? Bəli, bəli, mənim evladımdır, tək evladdır, xəstədir, talasemiyadan xəstədir. Bir qız var, ərdədir, yəni al-hazırda yoldaşım da narahatdır, bəli. Mağaza müdürü ilə Aygün xanımın tanışdığı vardır mı? Bəli, nişanlı idilər. Onlar nişanlı idi. Deməli, əslində onun atası xəstə deyilmiş də. Bu əvvəl... Yox, yox, onlar maşenlikdir, qurulmadı. Onlar... Sizin oğlunuz kimi də... Bəli. Mənim, İnsanların etibarından su istifadə edir. Bəli, mənim evladım görüb ki, mağazında işləyir, bu saflığından istifadə edir. Sizin oğlun da hər hansı məbləğdə pul verib mi? Heç bir manat verməyib, heç bir şey eləməyib. Etiraf elədilər mi məhkəmədə? Bəli, etiraf eləyiblər məhkəmədə, günahsız yerə, düm günahsız yerə mənim evladım içərlər. Təşəkkür edirəm. Çox sağ olun. Dəyərli izləyicilər, hal-hazırda biz Prezidentin qəbul şöbəsinin qarşısında Qəbələdən gəlmiş Oqtay İsayevin şikayətinə əsasən canlı yayım etdi. Oqtay Rzayevin oğlu Altayın mağaza müdürü atasının xəstə olduğuna görə tanışları gətirir olan adına bankdan pul çıxardım. Oqtayın oğlu Altay da 11 nəfər gətirib həmin şəxslərin adına bankdan pul götürüblər saxta sənədlərlə. Saxta iş yerləri yazıblar. Buna görə Oqtay müəllimin oğluna 6 aya, 8 il, 3 ay həbs cəzası veriblər. Aldanmayın, hüquqlarınızı bilin. Aldanmayın ki, siz də Oqtay kimi məhkəmələr gəzməyin ki, oğlum həbs olunub. Təşəkkür edirəm izlədiyiniz üçün. Kanalımıza abunə olun, izləyin.